salamınız dostlar. Bugün sizlerle birlikte videonu düzenlemek için geçen program gösterdim. Hattınlar çok geçendi. Bunu bir de videomda da göstermiştim ama tam etraflı göstermemiştim. İndi tam etraflı göstereceğim. Yani çok geçen programdı. Eğer aranızda bilmeyenler varsa mütlak ve mütlak videonun axırına kadar baksın. Linkin hemen programın linkin aşağıda açıklamalardan bırakacağım. Eğer özünü zorlamamak istəyirsinizsə həmin linkdən pulsuz olarak girə bilərsiniz. Videonu keçmədən öncə aşağıda videoma like atıb abunə olmağı unutmayın. İndi isə videomuza başlayaq. Birinci biz həmin proqramı yükləmək üçün Play Market'ə gidib və yazı yerinə Inis Shuhab yazırıq. Inis Shuhab. Onu yazdıqdan sonra enter'ə basır. Ondan sonra gördüyünüz kimi belə yer açacaq. Buradan birinciyə basın və bunu yükləyin. Bunu yüklədikdən sonra açın. Sizdə belə açılacaq. Siz bu yuxarıdakı ayarlarla istədiyiniz dili qoya bilərsiniz. Mən türkçə qoymuşam. Sizdə indi bilmirəm nə dildə başlayacaq. Əgər siz fotoqrafı düzənləmək istəyirsinizsə buradan fotoqrafı seçin. Əgər fotoqrafı düzenləmək istəyirsinizsə burada fotoqrafı seçin. Əgər videonu düzenləmək istəyirsinizsə videonu seçin. Videonu seçdikdən sonra sizə belə iki yaratdı. Buradan istədiyiniz videonu seçin. Məsələn, mən buradan bunu seçirəm. Bitiş ekranı. Gördüyünüz kimi belə şey açın. Biz bundan məsələn belə abunə ol ya da like şəkli, yəni məsələn, introya qoşulmaq istəyiriksə mən elədiklərimə baxın. Hətta videonun sonuna qədər baxın. Əgər mahnı qoşulmaq istəyiriksə buradan gördüyün deyək saçit gərək video götürəm ki oradan yiyim. Əgər videonun like atıb abunə olub bu videonun belə tarzı videoların daha açıq gəlməsini istəyirsinizsə yorumlardan yazın. Mütləq və mütləq yerinə yetirəcəyəm. Əgər yorum bağlıdırsa like atmağınızdan bildirin. Əgər like atarsınızsa mən biləcəm ki siz bu tarzı videolarını qədər istəyirsiniz. İndi isə yəni montajımıza başlayaq. Əvvəlcə siz hansı video canlandırmaq istəyirsiniz o gələcək. Siz əgər videonuzun başlanğıcında intro artırmaq istəyirsinizsə buradan gördüyünüz ya da video başlanğıcınıza video qoymaq istəyirsinizsə buradan üstə gəlmə işarəsinə baxın. Intro da qoymaq olar. Mən intro qoyacağam. İstədiyiniz videonu seçərək qoya bilərsiniz. Məsələn mən bunu seçirəm öz intromu. Gördüyünüz kimi başlanğıcda introm gəldi. İndi baxaq. Bir dəqiqə xəbər verin. Əgər siz telefonla çəkirsinizsə, telefonu kimsə televizordan ya da kompüterlə baxsa onun qurağlarını qəşəng bəzəyir və ekran daha yüksə göstərir. Bu daha InShot bu adı daha qəşəngdir. Intro Maker'dan gördüyünüz kimi burada sponsorluğunu edirəm, amma mən hələ sponsorluğunu edirəm. Intro Maker var, onu yükləyərək orada istədiyiniz intronu düzəldə bilərsiniz. Əgər yenə yorumlara, əgər yorumunuz bağlısınızsa, kanalıma like atıb abunə olursunuz, onunla biləcəm ki, siz intronu daha açıqın öyrənmək istəyirsinizsə, mən də onu biləcəm və Play Market'dan yükləyəcəm, sizə də intronu necə düzəldilir, onu öyrənəcəm. Həddini artıq çox asandı. Piyas çətin olur da normaldır da elə. Bu istədiyiniz video qoyduq. Ondan sonra video qalacaq. Burada aşağıda gördüyünüz kimi videomuzun hansı formada gəlmək istəyirsiniz onu görsünür. Ona basın. Mən istəyirəm ki aşağıdan yuxarı geçsin. Elə. İndi baxaq. Əgər YouTube-a video atırsınızsə like və 999 də like və abunə ol şəklini göstərmək istəyirsinizsə buradan stikerə basın. Yəni çıxartma. Ona basdıqdan sonra gördüyünüz kimi belə yer açılır. Buradan aşağı gəlin. Gördüyünüz kimi burada ingilis subscribe, bu yəni ki like, bir yəni ki mən deyim 999 ürək şəklindən var. İndi biz bunların üzərini hamısını bir-bir basaraq bura gətirəcəyik. Bir dəqiqə. Bunu belə. Nə oldu? Bir dəqiqə dostlar.
Aa, indi. Biz məsələn bunu gətirə, hər istədiyimiz yerə gətirə bilərik. Məsələn mən ora qoyuram. Biraz bunu biraz şey dalaşdırıq. İndi düzəlliyə bilərik istəyiriksə, amma mən istəmirəm hələ düzəlləməyə. Buradan like da seçək. Bir dəqiqə like. Bunu da gətirək bura. Okey. Bunu da qutardı. İndi görək nətər olur. Gördüyünüz kimi biz elədiyimiz şeylər gəlir. Bunu istədiyimiz qədər qabağı ötürə bilərik. Fərqi yoxdur yani. Siz də istədiyiniz qədər qabağı ötürə bilərsiniz. Məsələn, bu qədər qatırmaqla o qədər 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 eləmək istəyə bilərsiniz. Başqa stikerlər istəyirsinizsə, əgər bu şey stikeriniz pis çıxıbsa, həmin şeyin üzərində basın və oradan, buradan mən mavi rəngdə nişandıram, silə basın. Onda silir. Hər anın maxını qoymuşsunuzsa, ya elə stiker qoymuşsunuzsa, mən dediyim kimi elə basıb siləcəksiniz. Sildikdən sonra gördüyünüz kimi heç bir yəni, bu qədər asandır. Əgər elə eləyib qutardıqdan sonra eləmişsiniz, qutarmışsınızsa, buradan buna basın. Əgər bu inşotu görkəmə istəmirsinizsə videonuzun bu tərəfində orada X silmə işarəsi var. Ona basın. Buradan ücretsiz qaldırın. Ücretsiz qaldıraraq əgər sponsor eləmişsə buradan ücretsiz qaldırın. Basdıqda gördüyünüz kimi öz-özünə şey olur. Ondan sonra qalxır o inşot. Bir dəqiqə indi belə olsun. Ücretsiz olaraq qaldırılsın. Kalıcı olaraq da qaldırmaq olar. Siz də kalıcı olaraq qaldıra bilərsiniz. Amma niyə bu? Hə, bunu elə özüm də mən inşafda eləmişəm deyə inşafın şəkli qaldı. Neysə, başqa müzik qaldı. Əgər maxını qoymaq istəyirsiniz bir dəqiqə. Əgər videonuz işinizdə qutarsa, yəni edək düzənləyib eləmişsə, yaddaşa vermək istəyirsiniz, qaleriyanıza vermək istəyirsiniz, buradan yuxarıda maddə edin işarələdir. Qaydıta basın. Qaydet elədikdə yeni qaydeta basın. Burada çox şeydə qədər. Siz bu, əgər videonun çox uzun deyilsə, qısadırsa, burada 1080p götürün. Əgər videonun çox uzunsa, burada 720p götürün. Çünki 1080p həm açıq göstər, həm də çox yer tutur. Yəni, telefonunuz birdən çökər də, mən deyilədim, çökdü. Əgər çox uzun videodursa, normal görsənmək, yəni normaldan biraz gəşən görsənmək istəyirsə, 720p götürün. Normaldan cəmi bir dam gəşən görsənmək istəyirsə, 640p götürün. Başqa heç bir şey qalmadı. İstədiyimiz formada yəni edə bilərik. Yəni qayd edə bilərsən, hər qoxu qayd edədikdən sonra video öz-özünə yükləyəcək. Məsələn, mən bu qayd edəm. Ona çıxaq. Gördüyünüz kimi, mən qayd edəm başlayıb. Gördüyünüz kimi, bir dəqiqədə dolur. Çünki qısa videodur. Əgər uzun videosu geç olacaq, amma bir səbriniz olmalı ki, ona gözəsiniz. Gördüyünüz kimi, video belə yüklənir öz-özünə. Gördüyünüz kimi, video yükləndi və yüklədikdən sonra həmən çıxmıyor. Bunu da qayd edin, qayd edə basın. Basdıqdan sonra qayd etdim. İndi isə çıxa bilərsiniz. Qaleriyanızda görəcəksiniz ki, videonuz gəlib yeni. Daha biz elədiyimiz video. Gördüyünüz kimi biz elədiyimiz video düzənləmək gələdi. Montaj gələdi. Formada eləyə bilərsiniz. İndi mən sizə necə videonu sakit video necə mahnı qoşmaq olur onu öyrədəcəm. Çox asandır. Gərək mən sakit video seçəm ki ondan sonra eləyəm. İstəsəm mahnının səsini ala bilərəm. Bir dəqiqə. Bunun səsini almaq olur. Yox, olmur. Onda mən burada videonu dayandırım. Səssiz bir dənə şey tapım. Ondan sonra videonu açacağım. Hə dostlar, mən səssiz video tapa bilmədim. Əgər bir səsi onda öyrənməyiniz istəyirsinizsə yorumlardan yazın. Yorumlarınız bağlısı like atmağınızla bildirin. Mən də sizə öyrədəcəyəm. Bugünlük bu qədər. Əgər videomuzu bəyəndinizsə aşağıdan videoma like atıb abunə olmağı unutmayın. Hətta mən InShop-un linkini də aşağıdan buraxacağam. Əgər özünüzü zorlamamağınızı istəyirsinizsə mən buraxdığım linkdən pulsuz olaraq bir saniyəlik görə bilərsiniz.
Neyse, onlar hoşlanan videosunda gelin. Eğer videomu beğendiyseniz aşağıda videoma like atıp abone olmayı unutmayın. Sağ olun, selamat kalın.